Bərdə rayon polis şöbəsinin narkotiklərlə mübarizə bölməsinin əməkdaşları tərəfindən narkotiklə mübarizə istiqamətində keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində Bərdə şəhər Gəncə küçəsində yaşayan İbrahimov İbrahim Əbülfət oğlu saxlanılmış. Həmin şəxsin üzərinə baxış zamanı bir kibrit qutusunda və yaşadığı evə baxış zamanı evin zirzəmisindən 4 kilogram qurudulmuş marihuana aşkar olunmuşdur. Həmin şəxsin əlaqəsində olan və narkotik vasitənin mənbəyinin müəyyən olunaraq istintaqa cəlb olunma istiqamətində Bərdə rayon polis şöbəsində araşdırma aparılır. Bərdə rayon polis şöbəsinin əməkdaşları tərəfindən narkotiklərlə mübarizə istiqamətində tədbirlər davam etdirilir. Emin Azəri, Jalə Ağakişi qızı, Qədim Bərdə TV.